Xoş gördük, açıq yorum verilir şefirdədir. Studiyada mən Şöhrət Eldəniz olacaq. Bugün Sulduz qətliamının il dönümüdür. 1979-cu ildə Sulduzda Kürt terrorçuları, Kürt separatçıları tərəfindən qətliamlar törədilibdir. Qətliamlar deyəsən 10 gün çəkibdir və 2000-dən çox arvad, uşaq, qadın qətlə yetirilibdir. Və buna hətta soyqırım, Sulduz soyqırımında adı verilir. Yəni o cürdə desək yanılmaraq. Bu barədə danışacaq, studiyamın qonaqlarını təqdim edeyim. Məhəmməd bəy Rəhmani Fər, araşdırmaçı yazıcı, Məhsə xanım Metli politoloq və Məhbub bəy Kişə milli fəal. Məhəmməd bəy, sizdən başlayaq. Bu hadisənin baş vermə səbəblərini, bu həddə gəlib çatma səbəblərini, Sulduzda 75 min Azərbaycan türkü yaşayır və bu qədər çoxluğun içərisində Kürt separatçıların, Kürt terrorçuların belə bir qətliam törətməsinin də təbii ki, dərin səbəbləri var. İstəyərdim, sizdən başlayaq. Buyurun. Çox sağ olun, Şöhrət bəy. Sizi, Məhsə xanımı, Məhbub bəyi və Günaz TV-nin hörmətli izləyicilərini hər zamanki kimi salamlayıram. Çinədə bir önəmli və mühüm bir hadisənin il dönümünə yaxınlaşırıq. Yəni, elə belə bir günlərdə idi, bayramdan bir ay getdiyi zaman idi ki, biz demək olar Sulduzda çox böyük bir əldən cinayətlərə və bir əldən şəhamətlərə şahid olduq. Tariximizi zaman-zaman təkrar eləməkdə böyük fayda vardır, özəlliklə bizim kimi millətlər ki, hələ də varlıqları bir açıdan təhlükə altındadır, bunları yox etməyə çalışan qruplar vardır. İndi bu qruplar terror çətələri ola bilər, indi bu qruplar bir rejim ola bilər, fərq eləmir hər hansı olsun. İnqilabın demək olar qələbə çaldığından sonra, yəni inqilab deyəndə burada İslami inqilabdan söz açıram, 1357 ya 1979-da demək olar gerçəkləşən inqilabdan çox az zaman sonra kürdlər hərəkətə keçdilər və bu əlbəttə ilk dəfə deyil ki, bunlar aralığı biraz qarışıq görəndə fürsətdən istifadə eləməyə çalışıblar. Həm ondan öncə belə bir hərəkətlərdə bulunmuşdular, həm ondan sonra eynən belə bir hərəkətlərdə bulunublar. Yəni biz baxdığımızda Nasreddin Şah Qacar dönəmində belə hardasa bir 180 il bundan əvvəl biz Şeyx Ubeydullah Şəmzinin hərəkətini görürük, ondan biraz sonralar, hardasa bir 100 il bundan əvvəl biz İsmail Simitqon, ki əslində biz türklər İsmail Simitqo deyirik, Simitqo ilə həman İsmail deməkdir. Kürdlər özləri ilə buna Semko ya Simitqo adını qullanırlar, biz elə bir adını iki dəfə deyirik, işim ondan yox. İsmail Simitqonun demək olar cinayətləri ilə ki, zaman-zaman bu televiziyonda bəhs etmişik, özəlliklə onun demək olar cinayətlərinin bir bölümü də bu ciloluq macəraları ilə üst-üstə düşür ki, elə bir ay bundan əvvəl danışdığımızda ciloluqdan, İsmail Simitqodan da biz ad səhdik və onun da cinayətlərinə az-çox işarə elədik. Baxın, bu böyük hadisələri hələ biz nəzərdə alaq, yoxsa ara sıra ilə hər zaman belə bir çatışmalar olubdur. İnqilabdan sonra gəlirik biz demokrat demək olar, hezbə demokrat, kütlərin sözdə demokrat, özdə bir məsəl var bizdə, deyərlər ki, çəlin adın qoyarlar Zilfəli, Şöhrət bəy, yəni bunlar da belə əcib qəribə adlar qoyurlar və əlbəttə zirəhdilər bu açıdan. Yəni elə bir nəmsi Pəjak deyə tanındığı tam bir terror demək olar çətəsinin adını biz tərcümə elədiyimizdə olur Özgür Yaşam Partisi. Yəni o adı ki ona qoyublar, baxın özgürlükdən danışırlar və yaşamaqdan danışırlar. Halbuki partinin əməlkərdinə baxdığımızda həm tam olaraq bir terror partisidir və həm Cumhuriyyə İslami ilə birbaşa iş aparan bir partidir. Birbaşa Cumhuriyyə İslami ilə bərabər
hərəkət eləyən bir partidir. Zaman zaman da elə məsullarından Siyamək Moini və əmsalı bunlar İranın İslam Cumhuriyyəti ilə işbirliyi apardıqlarını gizlətməyiblər, dilə də gətiriblər. Hadisəni çox ətrafına getmirəm. Bu arada əlbəttə bunu da deyim, amma fəqət bir yerdə kütlər istədiklərinə çata bilmədilər. Əlbəttə, vaqiyyəti budur, heç birində istədiklərinə çata bilmədilər. Bir dostumuz varımızdır, hey bu cümləni qoşa çaylıdır, yox, tikan təpəlidir. Hey bu cümləni Twitterdə yazar, büyünəcəm fikirləyirəm, bir 50 seri eyni cümləni həman fərdidən Twitterdə görmüşəm. O cümlə də budur ki, tarix boyuca heç zaman heç kürt, heç bir türkə qalib gəlməyibdir. Tarix boyuca heç zaman, heç kürt, heç bir türkə hakim olmayıbdır. Bu cümləni hey tikrar, mən fikirləyəm, büyünəcən 50 seri yazıb paylaşıbdır və mən də görmüşəm. Və elədir, Şeyx Ubeydullah Şəmzini bəli, bəzi şəhərlərimizdə cinayətlər törətdi. Amma Urmu və Binab kimi bizim şəhərlərimizin qəhrəman milləti bunun qabağında dayandılar və orada durdurdular. Zadı demək olar, Simitqov mordində bir az yaxşı nəticə ala bilmədi bizim millətimiz bəlkə, çün oza çox qarışmış bir vəziyyətdədir. Məşrutət devrimindən sonraki dönəmiydi ki, mərkəzi hükumət də dəymişdi bir-birinə, cəmiyyət də dəymişdi bir-birinə və nəhayət o da öz payını, öz haqqını aldı və nə gözəl ki, Simitqov ilə savaşda Azərbaycan iyitləri, o cümlədən Mərəndən olan bir çox iyitlər birbaşa Qaradağdan birbaşa müdaxilələri var idi. O cümlədən Simitqovla savaşda iştirak edənlərin biri Nurullaxan Yekanlı, onun adını burada gətirmək istərəm. Çünki Nurullaxan Yekanlı bir nəfər ki, həm Səttarxanın mübarizəsində onun yanında olur, həm Şeyx Məhəmməd Xiyabanın mübarizəsində onun yanında olur, həm Seyid Cəfər Pişivərinin demək olar hərəkətində onun yanında olur və Urmu şəhrinin demək olar valisi kimi orada məsuliyyət daşıyır. Amma Simitqovu da sonuna gətirməkdə onun böyük payı vardır, burasında deyil. Biraz məsələni geniş ələ aldım, üzr istəyirəm. Bu hadisələrin içində bunların biri də bu sulduzda ya Nəğədehdə yaşanan bu demək olar cinayətlərdir. Mən bu arada bir qısa bir açıqlama verim. Sulduz dediyimiz bir dəşdir, bir çöldür, bir genişlikdir ki, tarixi qaynaqlarda çox əski zamanlardan bu ad vardır. Yəni, sulduz tarixi bir addır, istəyirəm bunu deyəm. Hətta biz belə Qacar dönəmində, Səfəvi dönəmində sulduz düzü ya dəşdi sulduz adında ibarətlərə Qacar dönəmində qaynaqlarında, Səfəvi dönəmlərində də rast gəlirik. Amma nə qədər ki, buna bənzər bir ad Türkiyədə də bir nəmsi vardır və kürtlər mənimsəməyə üzr istəyirəm çalışırlar. Cuya ki, kürdü bir addır, ya bəzi bizim hətta Məhəmməd bəy, qoy bir dənə mən daha şey eləyim, hətta biz onu burada, bax bizdə Wikipedia'da hətta buna etiraz formalı bir yazıda yazmışıq ki, Fars rejimi qəsdən sulduz adını, türk adını dəyişib qoyub kürd adı. Hətta bizdə buna etiraz xarakter. Siz deyirsiniz, amma türk adıymış. Buyurun. Baxın, Şöhrət, mən Məhsə xanımdan və Məhbub bəydən çox üzr istəyəcəyim. Çünki bu məsələlər mühümdürlər, bağışlasınlar. Mən bir qısa açıqlama verim. Hətta Burəndə xanımın kitabına belə məsələ keçmişdi bu ki, əlbəttə o edit üçün mənə göndərmişlər, sağ olsunlar. Və mən də tövsiyə elədim, bu kəlimələri qaldırdılar. O cümlədən elə bu sulduz məsələsi və Qoşaçay. Məsələ, belə bizim bəzi gənclərimiz belə başa düşür ki, Cuya Qoşaçayın qabaqca adı Qoşaçaymış və Cumhur İslami ya Rizaşah bunun adını Miyandab eləyibdir. Yox, əslində Qoşaçay ya Miyandab adında bir şəhər yox uydu tarix boyunca. Bu gəlir Pəhləvi dönəmində 2-3 dənə bəxşi birləşdirirlər. Və bu 2-3 dənə bəxşi birləşdirdikdən sonra bir şəhər təşkil verirlər. Həman işi ki, bugün nəmizi Culfada görüblər. Culfana, Cərcəri, Ələmdar Cərcəri yapışdırıblar bir-birinə. Təzə bir dənə Farsı ad qoyublar. Qoyublar Hadişə. İndi bəli, Hadişə Farsı ərəbi addır. Amma məsələ burada da tarixdə onlar ayrı-ayrı şəhər idilər. Ələmdar ayrı idi, Cərcər ayrı idi, Culfa ayrı idi. Sözümü yetirə bilirəm. Qoşaçayda da eynən bu işi gördülər. Orada fərqli qəsəbələr var idi. Bu qəsəbələri Pəhləvi dönəmi birləşdirdilər. Adın qoydular Miyanda. Farsı ad qoydular. Tamam. Biz də türk
olduğumuz üçün Myanlab yerine Sunorda iki çay var, Qoşaçay deyirik. Ama bu tarixen Qoşaçay adında bir şehir yok uydu. Ama tarixen Sulduz adında bir düzlük ya Sulduz adında bir bölge və şehir var idi və Nəğədəh adı da Farsı ad deyil. Kürdü ad da deyil, Kürdler de bunu mənimsəməsinler. Moğullar döneminden yadigar kalan ki, dedim Anadolu'da da o adda bizim şehrimiz varımızdır. Bir çox maralıdır. Bir çox şehirler ki bizde var, mən baxıram görürüm Anadolu'da da onların zatları var. Adıyaman adında mesela Xoyun kətlərinin biri var. Türkiye'de Adıyaman adında şehir vardır. İstəmirəm bunların üstüne gedem. Bu tip adlar çoxdurlar ki, fərqli yerlerde eyni adı daşıyan Türk bölgelerinde. Mən hadisəyə geçim, biraz da danışığım uzun oldu. Məsələ buradadır ki, dediğim kimi, Kürtler her zaman fürsətdən istifadə eləməyi düşünüblər və maraqlıdır. Mən niyə Şeyx Ubeydullah Şəmzindən söz açdım? Yanı keçdim bir 180-200 il bundan əvvələ. Nədən Simitko'dan söz açdım? Baxın, Şöhrət bəy, bunlar öz xiyallarında olan bir teröristan deyək, ya öz nəzərlərində bir ölkə deyək, bunu həmişə bizim torpaqlarımızda qurmaq istəyiblər. Maraqlıdır, Şeyx Ubeydullah gedib, məsələn deyirəm, Kirmanşahda bu hərəkəti başlamır. Gedib, məsələn deyirəm, Sənəndəzdə bu hərəkəti başlamır. Məsələn deyirəm, yaxşı, gəlir bu hərəkəti Urmuda başlayır. Gəlir bu hərəkəti Salmasda başlayırlar. Gəlirlər bu hərəkəti Sulduzda başlayırlar. Baxın, məsələ günü bugün də belədir. Siz baxın, Pejak gedib Pavədə savaşmır. Gedib Saqqızda savaşmır, gedib Kirmanşahda savaşmır, gedib Sənəndəzdə savaşmır. Pejak durur, Qərbi Azərbaycanda savaşır. Eyni halda Komələ də öcürdü, Demokrat da öcürdü. Sanki Kürdistanları, bunların Kürdistan dedikleri yer elə Azərbaycanda gərə təşkil tapa. Öz ustanlarını belə, əlbəttə mən yenə də deyirəm, amma bu öz ustanları dediyim belə tarixi cəhətdən doğru olmaya bilər. Bəlkə bugün, məsələ, o ada adlanırlar, ustanlar biz bu kəlmə işlədik. Tarixən onlar hamısı Azərbaycan torpaqları olublar. Bəli, məsələ buradadır ki, bunlar ilk başda Azərbaycanı tutmağa çalışırlar. Gələcəkdə də bir hadisə yaşansa, bunlar Sənəndəzi yeri gəsə farslara verəcəklər, Azərbaycanı yapışacaqlar. Yəni bu geçmişləri də bunu görsədir. Tamam. Hadisə burada ki, fürsətdən istifadə edirlər, rejim dəyişibdir, rejim gücsüzdür, rejim zəifdir. İlk başda gedirlər, Mahabad padqanını qarət edirlər. Zaten padqanlarda neçə nəfər var idi ki, padqanlar boşuldu. Cəldiyan padqanına ki, ondan sonra bunlar həmlə edirlər. Məsəh xanım çox yaxşı tanıyır Cəldiyan padqanını o tərəflərdədir. Cəldiyan padqanına ki, bunlar həmlə edirlər. Cəldiyan padqanında cəmən 27 nəfər demək olar orada personel qalmışdı. Yəni hamı padqanları boşaltmışdı, qaçmışdı, rejim əvəz olmuşdu. 27 nəfərin qabağında dura bilmirlər və Cəldiyan padqanı ələ keçirdə bilmirlər ki, əlbəttə Cəldiyan padqanı elə Sulduzdan və Azərbaycan başqa şəhərlərindən bəzi demək olar tühlər getmişlər və padqanı savunmağa. Niyə savunmağa getmişlər? Kütlər bir gün deyirlər ki, zatdır, Cumhur-i İslami sağ. Xeyr, o deyildi. Son o silahlar düşəcəkdir. Bunların əlinə Sulduzda yaratdıqları cinayəti daha ağır vəziyyətdə yaratmaq istəyəcəkdirlər. Onun üçün istər Pəsvə padqanı ola, istər Cəldiyan padqanı ola, bunları kütlərin əlinə düşməməkdə bəli Azərbaycanlıların böyük payları oldu. Çün zaten personel yox idi. Zaten personel padqanları boşaldıb qaçmışdı, getmişlər. Baxın, belə bir vəziyyətdə Xana şəhri ki, tarixən Türk şəhri olub, onun adı bəli, Xanaydı, sonra dəyişib eliblə Piran şəhri. Yaxşı, tarixən Türk şəhri olubdu, Xana şəhrini bir-iki həftənin ərzində tamamen Türklərdən boşaltdırdılar. Və bugün haradasa sən Xana şəhrində tüy tapa bilməzsən ya çox az tapa bilərsən. Xana şəhrinin inqilabda cəmiyyətinin yarıdan çoxu Türküydü. İngilabda 44 il bundan əvvəl deyirəm, tamamen təhdid ilə oranı boşaltdılar və sonra Sulduzda cüyacı bir miting geçirəcəkdilər. Mən çox uzun danışdım, çox qısa 2-3 cümləyə sözlərimi toparlayıram ki, bu miting əslində bir iqtidar nümayişi idi, silahlı miting parti tərəfindən təşkil tapır və bir əldən Xümeyniyə deyirlər, biz sənə ləbbeyk demişik. Bunlar qazetələrdə var, ha? Qazetələrdə əlimizdə sənədlər var. Bir əldən də iddia edirlər ki, biz Cumhur-i İslami ilə savaşırıq onun üçün. Bizim əslən Azərbaycanla bir problemimiz yoxdur. Bəli, burada Sulduz əhalisidir ki, dirənirlər
əllərində çox ağır silah olmadığına rəğmən, əllərində olan silahların çoxu qədimi əski silah olduğuna rəğmən eləyə bilirlər rişadətlə, mən deyə bilərəm şücaətlə. Çünki qarşılarında düzənli bir parti vardır. Sistemləşmiş bir parti vardır. Hamısının ağır silahlar əllərində var. Bəli, Mzadı Sulduzda o iddianın sahibi olan Demokrat Partisi minlərcə demək olar üyəsi ilə nəzmi intizamlı şəkildə şəhərə girdiyinə rəğmən əli boş, əli yalın demək olar türklərdən ağır şikəst, ağır zərbə aldı və ağır şikəstə uğradı. Çox, mən uzun danışdım, üzr istəyirəm, dostları işlət, sonra bunun təbən detayları var danışmaq olar. Nəsir xanım, belə hadisələr adətən özdə siyasi yönümlü bir partiyanın törətdiyi bu cür hadisələr xarici güclərin köməyi, dəstəyi olmadan mümkün olmur. Mən belə düşünürəm. Həmin hadisə barəsində məndə müfəssəl dəqiq məlumat yoxdur. Mən bir jurnalist kimi sizdən soruşuram. Həmin ərəfədə hansı beynəlxalq güclərin, kimlərin marağı var idi ki, Sulduzda bu qətliamlar törədilsin, Sulduzu boşaltmağa çalışsınlar? Və yaxud Məhəmməd bəy dediyi kimi, elə öz torpaqlarında yox, yəni orada yəni bizim torpaqdır, yəni Məhəmməd bəy dediyi kimi, öz torpaqlarında yox, gəlib Azərbaycan torpaqlarında dövlət qurmaq istəyirlər. Buyurun. Bəli, salamlar dostlar, əziz dostlar ki, bizi izləyirsiniz, Məhəmməd bəy, Məhbub bəy və Şöhrət bəy. Sulduz, həqiqətən Sulduz olayları bizim tariximiz, müasir tariximiz açısından hər yönüylə çox önəmlidir. Əgər icazə buyursaz, təbii ki, Məhəmməd bəy çox qapsamlı bu haqda danışdılar, sağ olsunlar. Bir iki nöqtəyə də mən icazə buyursaz işarə edim. Tarixi cəhətdən deyil. Özəlliklə Qasımlı və Hizbi Demokratın və ya Komunənin o tutumları ilə əlaqəli. Baxız, və alacağımız dərslərlə əlaqəli. Sonra sizin buyurduğunuza da o nöqtədən gələcəm. Çünki bu sizin buyurduğunuz nöqtə, Şöhrət bəy, belə əllə tutulur fakt yoxdur əldə. Ancaq biz bunu çox yaxşı bilirik ki, Batı Azərbaycan məsələsi istər keçmişdən olsun, istər gələcəkdə də olsun, xəyali hangi kim istəyib özünə bir teröristan qura, bilməm Ermənistan qura, Kürdistan qura, həmən qonublar bizim bölgəyə. Yəni onun üçün bu digər yəni dövlətlərin də orada daha öncə dəstək verib orada yaşanan cinayətlərə verdikləri dəstəklər maalesef bu bölgənin yapısını da biraz qırılqan eləyibdir. Bilmirəm nə qədər yetirə bilirəm sözümü. Baxız, solçuluq iddiasında olan bir partinin başqanı və barışdan və müsalimətamiz, yəni barışçıl yollarla biz haqlarımızı istəyirik deyə, çünki biz Hizbi Demokratik Kurdistanın əsasnaməsindən baxanda, deyərsiz ki, bunların tüzüyünə baxanda, deyərsiz bunlardan daha insanı yoxdur, bunlarda heç milliyyətçilik, vətən anlayışı falan da yoxdur. Bunlar dünyanı vətən bilir və eşitdilər də bu şuarla. Amma həmin dönəm ki, Məhəmməd bəy də buyurduğu kimi, o bəlbəbəşirlikdir, ortalıq qarışıbdır. Qasımlı illərdir Avropada ki, yaşayır, dönür. Hətta bir çox onunla yola çıxan qəni buluryan kimi insanlar başlır silahlı terror əstirməyə. Yəni, o vəziyyətdən suistifadə eləməyə. Həman insan ki, dünya bizimdir, bütün dünya bizimdir, hamı eşitdir, hamı qardaşdır, biz barışçıl yollarla haqlarımızı istəyirik deyir. Bu səfər Məhəmməd bəyin də buyurduğu kimi xana öncə padiqanını, sonra digər padiqanları silahlarını ələ keçirir. Və çox ilginçdir, çox belə diqqət çəkici nöqtə bilirsiniz nədir? Diqqət çəkici nöqtə budur ki, Xümeyniyə başlayır məktub yazır və o şey dönəmində də daha tam oturmayıb sistem, devrim olub, dövlət təzə qurulur və sistem hələ oturmayıbdır. Xümeyniyə rəsmi məktub yazır, bunlar qəzetlərdə də var.
Və Xumeyniyə yazdığı məktubunda şey istir, özərklik istir. Buraya xudmuxtarlıq istir. Buraya qədər onun haqqıdır. Yəni, o özləri, yəni kütlərin öz bildikləri şey, haqqı, hüquqdur. Amma harada istir, bilirsiniz? Bizim torpağımızda istir. Yəni, Xumeynidən direkt məktub yazır Qasımlı Xumeyniyə və haqq, o öz-özünə haqq bildiği özəlliyi ki, məncə bu bütün xalqların haqqıdır. Kimin torpağında istir? Azərbaycanlının torpağında istir. Və onun məktubunda çox önəmli detaylar var. Mən bunu gələcək üçün ışıq olsun deyə altını çizməkdə fayda görürəm. Deyir ki, yəni ona görə Kürdistanın sınırları və ya Kürd xalqının sınırları kültürel, tarixi faktlar göz önündə alınaraq və əksəriyyət olduğumuz yerlərdə belirlənir. Dolayısıyla Batı Azərbaycanın bir çox bölgəsini Qasımlı Xumeynidən istir. Düşünün, biz torpağın əsas sahibləri yoxdur. Yəni, vardır ha, amma yox sayılır və bu gəlib mənim torpağımı Tehrandakından istir. Bu çox önəmli faktdır ki, orada yazdığı Qasımlı çox da Avropada yaşayıb, nə cür hüquq dilini, nə cür demokratik dili qullana bilər, sui-istifadə edə bilər, onu da bilir. Deyir ki, Kürdistanın sınırları, harada ki biz çoxunluğuq, oralar bizimdir. Bunu təkrar deyirəm. Harada çoxunluğuq, oralar bizimdir və Xumeynidən bizim torpağımızı istəyir. Təbii ki, miting də eləyə bilər. Yəni, amma bu mitingi silahlı miting istəyir və 20 min silahlını doldurur Sulduza və Sulduzun meydanının ortasında, yəni şəhərinin ortasında bu mitingi aparır və çox ilginçdir. Daha öncə də tarixi olaylarda, belə tarixi olaylarda gördüyümüz kimi onların dini o təmsilçiləri, o dönən Malla Salih Qasımlının arxasında durur. Sulduzun ortasında silahlı mitingin aparılmasına o adam da, o molla da ki, Kürd molla, Kürdlərin mollası arxasında durur və dəstəkləyir. Və o dönəm Sulduzdakı Kürdlərin sayısı, ki bunları istəyirlər oranı miting mərkəzi olaraq, silahlı miting mərkəzi olaraq seçələr, %10-i, %11-i geçmir. Ki dəf olub gedirlər, yəni Qasımlı belə qaçdı, Avropaya qədər qaçdı. Ancaq bu olay özəlliklə gələcək açısından, Batı Azərbaycan məsələsi açısından və hər hangi bir qırılganlıq olsa sistemdə bunlar yenə pusuda yatıblar. Bunların amacı nədir? Bunların şum planları nədir? Bunları oxumağımız açısından həqiqətən təkrar-təkrar dönüb detaylı baxmamız gərəkən çox önəmli olaylar və tarixi həqiqətlərdir. Təşəkkür edirəm. Məhbub bəy, məni belə bir sual maraqlandırır. Düzdür, mən sualları mən bilmədiyim tərəflərdən verirəm. Aydın məsələdir ki, elə məqamlar var ki, suallarda onlar heç, yəni cavab veriləsi də deyil. Yəni, cavab vermək üçün əsas da yoxdur. O da ola bilər. Yəni, siz yenə də danışarsınız. Amma mən sualımı yenə də verim. Nədir? Bizdə bu barədə bəzi xırda bir araşdırma apardım. Belə bir Quzeydə yazılanlardan belə bir nəticəyə gəldim ki, terrorçuları, Kürd terrorçuları Fars rejiminin, Şah rejiminin hərbiçilərinə əlbir olublar. Gizlin danışıqları, gizlin sövdələşməsi olub, silah-sursat baxımından, hərbi hissələri nəzarətə götürüb, oradan silahları götürmək baxımından. İstəyərdim, bax, bu tərəfinə maraqlanaq, bu tərəfinə girək ki, bunlarda bu qədər silah, 20-30 min insanı silahlandırmaq az şey deyil və milləti orada qırmaq kimi bir ideya, qırmaq kimi bir, belə deyəm, həvəs, bir istək haradan doğdu, necə yarandı, bunun səbəbində siyasi tərəfi var idi mə, bunun burada fars barmağı var idi mə,
yaxud da ki, molla barmağı var idi bunun. Bax, bu tərəflərinə mən toxunmaq istəyirəm. Yenə deyirəm, bayaq Məhsəl xanıma dedim. Yəni, buna əlavə kənar güclərin təzyiqi təsiri olmasa, bu cür aksiyanı, bu cür əməliyyatı keçirmək, mən inanmıram ki, onlar da o ağıl, o güc ola bilərdi. Buyurun. Xoş gördük, Şöhrət bəy, sizi Məhəmməd bəy də salamlayam, Məhsəl xanımı da və Günas TV-nin də seyircilərini buradan salamlayam. Silah hardan əldə oldu, təbiətən dostlarımız işarə elədilər. Xələy qudrətdən vaxtı söhbət ediyoruz. Xələy qudrət, yəni qudrət bir nizamın boşluğundan söhbət ediyoruz. 57 inqilabı 8 gündən sonra, 22 behmə, 8 gündən sonra 30 bəhməni 57-də bunlar soğuq bulaq ya muhabbat dediğimiz padıqanı edə bilirlər, təsxir edirlər. Orada silah əldə edirlər. Silah əldə etəndən sonra o mitinci işarə edirlər 20 min nəfər. 20 min nəfəri sən koordinə eləmək və orqanizasyon deyək ya bunları deyirlər ki, silahlandırmaq, hədəfli edə bilərsən, mübarizə amanda edəsən. Təbiətən bir ideolojiyə də niyazım vardı nihayətən, yəni bir baxış açısı olmalıdır. O yüzdəndir ki, bu baxış açısını əgər biz təsuq, silahdan söhbət eləsuq dedim də, vəxti dövlət müstəqər olmayıbdır, hakimiyyət yerində oturmayıbdır. Bu xələy qudrətdən bunlar bəhrə aparırlar və Azərbaycan torpaqlarında. Bəs də budur ki, dönə-dönə onlara hətta sulduzun özünün axsaqqalları namə yazırlar, başqaları naməni qarlıq var yaradakı. Bu mitinc burada olmasın. Necə ki, o mullanın adında işarə elədilər, Molla Səlahdan tutaq, Qasımlıun özü bu qərara gəlirlər ki, yox, biz bu mitinci quracıyıq, aparela sarıyla bir dənə Sulduzda stadiyumu, oradan da sonra o deyirlər, çox belə orqanizə şəkildə gətirirlər xiyabanlara ki, mitinci yerisinlər. Dostlarımız söhbət elədi ki, bunların bizim torpaqlarımızda nə işləri vardır ki, mitinc yeri qəhdidir, azınlıqdır, sizə gəlirsiniz burada belə bir manov verməyə, ya belə bir mitinc qurmağa. Onların deyirlər ki, bu baxış açıları 57 inqilabından qabaqdan formalaşan mən bir Hezbi Demokratdan söhbət edirəm. Bu Hezbi Demokrat ki, 1324-də İkinci Dünya Savaşından sonra Azərbaycanda bir Azərbaycan Firqə Demokrat yaranıbdır. Azərbaycan Milli Hökuməti müstəqər olubdur və onun çətirinin altında, onun himayəsinin altında vəxti soyuq bulaq bunlara bağışlandı ki, bağışlanmaqdan da söhbət getmiş siyasi olaraq orada müstəqər olsunlar, hakimiyyətlərin qursunlar. Onların o Hezbi Demokrati Kürdistanları esas elədilər ki, gələcəkdə də biz hər yerdə olsun. Mən Məhsə xanımın söhbətini biləyəm, başqa bir niyyətləri yoxdur. Yəni, tərif olaraq, metodoloji olaraq mən bir tənqidim olsun ki, harada bir çoxunluğundan bunlar söhbət eləməyidilər. Məhsə xanım söhbətlərində dedilər ki, harada bir çoxunluğu, əsən harada biz varıq ora Kürdistandır. Yəni, bu ideoloji bunların yəni, fikir, baxış, yəni, dünya axısı olaraq, yəni, məntəqədə bunlar belə bir fikir dedilər ki, biz harada Kürt vardı, ora bizimdir. Hezbi Demokrati Kürdistan, təəssüflə bizim hezbimiz, bizim keçmişdə olan o dövlətimizin qolu qanatı vırıldı və təəssüflə əksəriyyət, deyə bilirəm ki, təsir bıraxan şəxslərdən tutaq, ya o cəryandan tutaq, ya o mentalitetdən söhbətə gəlisi səhmələyəm. Hezbi Tuda başlı olmaqla Güney Azərbaycanda böyük bir xiyanət baş verdi. O da bu idi ki, doğal bir təşəkkül, doğal bir partiya, doğal bir cəryan söyləm ki, Güney Azərbaycanda Milli Demokrat Firqəsi və Milli Hökumətimizi yaratmaq qəsdi ilə təsis olundu və bir ildə çox həzinələrə mütəhəmmil oldu və eləyə bildi ki, Güney Azərbaycanda dövlətçilik siması versin, bu simanı aradan aparanlar oldu. Amma Kürtlər bunu başardılar. Əvvəli bu idi ki, Kürtlərin üstündə belə həssasiyyət yox idi ki, onların üstündə fokus olsun, məxsusən İranda olan opozisyon, o pəhləvi dövründən bir söhbət edəndə böyük bir baskıdan, böyük bir xəfəqandan söhbət edilir. Amma Kürtlər elə bir moqədə döyürlər, elə bir moze siyasədə döyürlər ki, həm pəhləvi hakimiyyəti rejimi, həm də bir tərəfdən İran rejimi ki, təzə istəyirdi iş üstünə gəlsin, bu xətəri hiss eləsin. Xətərdən söhbət edəndə
bunların bu həm Azərbaycan torpaqlarına göz tikməyi idi, xətərdən də söhbət eləyəndə, həm də bu ki, müsəlləhanə əməliyyat idi ki, bunlar istəyirdilər ki, özlərinə bir xudmuxtarlıq qursunlar. Təbiətən həqləridir. Burada mən belə bir nəticə yetişməyəm ki, olan həqlərdir, geçsinlər, Sənəndəzdə o zaman ola bilərdilər. Amma hansı, deyirlər ki, ideoloji, hansı baxış vəçi qalib idi ki, Kürdistanda bunlar gəldilər, Azərbaycanı seçdilər. Məmulən deyərlər ki, bir etnistənin ya bir etnikin dövlətçilik bir projədə müşarikəti olmasa, bir toplumla mən söhbət edəyəm. Ya əgər şəhrəvəndilik hüququndan qıraqda dövlətçilik bir təcrübəsi olmasa, modern dünyada elə o çağda da modern dünyadan bir söhbət eləyə bilirik, yəni modern alanı eləyə bilirik, tərif eləyə. Çün Məhəmməd Əmir Rəsulzadəni Azərbaycan görübdü, qadınlara hüququ, rəy vermək hüququ verilibdi 1324-də Pişəvəri əli ilə. Pişəvərinin yaratdığı 8 saat işçilərə, xarcərlərə bir söhbət eləyə bilirik. Yəni, modern bir mahiyyəti biz Azərbaycandan və Azərbaycan toplumundan bəkləyə bilirik. Amma orada olanın bizim qonşu etnikin ki, bəzən o hezblər, bəzən də yox ki, Hezb-i Demokrati Kürdistan çox güclü bir hezb idi. Güclü deyəndə o səbəqəsini saxlamışdı. Təəssüflə, mən o məsələdə işarələdim ki, niyə günü Azərbaycanlılar edə bilməlilər keçmişdə olan o tarixi risalətlərin yürüsünlər, gətirsinlər o tarixi. Bunlar başladılar, ziyadəxahi söhbəti ortaya qoydular, iddiaya ərzi söhbəti qoydular. O yüzdən ki, vəxti dövlətçilik təcrübün yoxdur. Vəxti siyasi məniş, siyasi rükər, siyasi baxışı eləyə bilməyirsən, ortaya qoyasan, o da burada. Mən millətimi, yəni Kürt etnistəsin, Kürt kimliyin, Kürt hoviyyətini özümə əbzar edəcəyəm, onun başında gedənlərdən mən söhbət edəyəm. Dostlarımın çox gözəl şəhərdə, Məhməd bəy Rəhmanəvər sözlərində dedilər, Qasımlının özünün, Xumeyninin özünə müxatibə vardı arada ki, yəni orada olan o şoraya inqilabacada da yazıb, biz İranın parçalanmağını istəmiyox, biz burada təsbiti, hükumətimizi istəyirik filan, İmam Xumeyni də deyil və bir tərəfdən də gəlir, Azərbaycanda istəyir ki, miting qura. Bəs buradadır ki, Kürtlərin başında gedən o siyasi zəryanlaşı var idi, bunlar millətin, öz millətlərin belə bir təvəhhumla boya başa çatdırdılar və o qədər propaganda elədilər, elamiyələrdən tutaq, şəbnamələrdən tutaq üçün sənin qabağında müstəqər və çox belə intizamlı suluzdan söhbət eləyəndə qarapapaqlardan biz orada söhbət eləyə bilirik ki, onlar çox dirəniş ruhiyyəsinə malik olan bir insanlardılar, bir tayfəydilər. Amma ki, Sulduz çox belə gözəl bir şəhərdir ki, mədəniyyət ocağıdır yəni. Bunlar bunlara 50 cürə namə yazdılar ki, siz bu işi görməyin. Vəxti onları görürlər. Biz bunun, bu səri Kürt millətindən qıraqda, onun qabaqda gedənlərini eləyə bilirik, bu günlərdə bəhs eləyək. Yəni, bu da söz konusu ola bilər ki, bunlar deyirlər, biz Azərbaycanda bu mitingi bərquzar eləyəcəyik, o torpaqları təsahub eləyəcəyik. Çün dövlətçilik vəxti şuuru formalaşmayıbdır, dövlətçilik o formasyon vəxti yerinə oturmayıbdır Kürt etnikin əlində. Bu millət vəxti əşirədir, vəxti dağlardan, köçkünlükdən şive tolid deyirlər. Bəzən o klasik təriflərdən də qıraqda şive tolidə Asiyayı var, şive tolidə Qərbi var. Necə məaş eləyirlər, necə yaşayırlar, necə yeksanişin olaylar, bir yerdə oturaylar, toplum yaranı, şəhər yaranı, necə eləyə bilirlər, partı quralar. O partı ki, onlar 1324-də yaratdılar, o məhsulu Zəngisərdə idi və bir tərəfdən Güney Azərbaycanın əktivistləri və başda gedənləri idi ki, onları relel edilər və öz, deyirlər ki, mənafələrin qorudukları yerdə. O yüzdən bir dənə təvəhhum yarandı, bir dənə fəza yarandı, bir dənə atmosfer yarandı ki, Kürt millətin, Kürt xalqının da bunlar eləyə bildilər. Mosabarıqla gətirsinlər Sulduzda, o cinayətlər baş versin. Sizin sualı çox ağır bir sual idi, Şöhrət bəy. Amma ki, mən çalışdım ki, o tərəfdən və bu tərəfdən bir tərəf cür bu suala cavab verəm. Amma bəhsi mən bir cümlədə də xülasə eləyim ki, hər bir toplumun millətindən qıraqda təbiətən bu yumurta əvvəl olub ya toğ əvvəl olubdur, bu bəhsdir. Ki, bu siyasət ki, Hezb-i Demokrati Kürdistanın başda gedənləri Qasımlı olduğu yerdə
bu siyaseti yürüdən budur. Bəzilər də deyə bilər ki, bu Qasımlı özü zaidə, yəni o millətin içindən doğubdur. Yəni bu millətin mahiyyəti budur. Mən çalışdım bəhsimdə bu söhbətə işarə edəyəm ki, bunların ikisi də yerindədir. Həm onun başda gedənləri ki, Qasımlı idi, belə bir amalla, arzı ilə ortaya gəldi. Həm də bir tərəfdə o qabiliyyət, o etnikin arasında var idi, Kürt toplumun arasında var idi ki, belə bir fəzai insaniyə damən vursunlar və təbiətən bir günlərdə o davam edir və Güney Azərbaycanlıların milli faalları və əktivistlərinin tərəfindəndir ki, təbiətən həm tarixi baz xanə eləsinlər, yenidən baxsınlar, yenidən üstündə təkid eləsinlər ki, bir günlərdə inanasınız, heç bir şey dəyişməyibdir. Yəni, yenə də bir xələy, qudrət olsa, yəni bir boşluq olsa, belə bir fəzai. Bu barədə mən sizə ikinci sədə sual verəcəm, tələsməyin. Yəni, bu ardını soruşacaq sizdən. Əvvəl verdiyim sualın bir-birindən uzlaşması olacaq. Məhəmməd bəy, 25 dəqiqə vaxtımız var, yəni müzakirələrimizi aparacaq. Məhəmməd bəy, nə soruşacaq? Bu qüvvələrin məhv edilməsində, bu qüvvələrə qarşı çıxmaqda belə açıq sual verəcəm. İran İslam rejiminin, inqilabın dəstəyi oldu mu? Yəni, bu 20 minli silahlı dəstəyindən vuruşmaq, bu qatramların qarşısını almaq, yoxsa bu milli bizim azərbaycanlıların gücü hesabına bunun qarşısı alındı. Mən bildiyimə görə Urmunun imam cüməsi olan şəxs adı yadımdan çıxıb, onun rəhbəri altında bu prosesə yekun vuruldu. İstəyərdim o qarşılıqlığı biraz düzəldək. Yəni, burada yeni qurulan molla hakimiyyətinin, dinə hakimiyyətinin rolu oldu mu, yoxsa sırf Azərbaycan türklərinin mübarizəsi, müharibəsi, savaşın nəticəsində bu qarşısı alındı? Buyurun. Şöhrət bəy, yəni üzünüzdə olmasın, çox gözəl suallar soruşursunuz. Mən gerçəkdən sizinlə olduğum proqramlardan ləzzət aparam, çünki suallar çox dəqiq suallardırlar. Mən bu sualı çox, mənim üçün çox əhəmiyyətli bir sualdır bu sual açıqcası. Çünki çox yanlış düşüncələr vardı, hətta öz millətimizin içində. Xəta və yanlış düşüncələr vardı, sözlər. Bilirsən, iki dənə telegramda yazı yazılır, şəkil paylaşılır. Təəssüflə, bir çox insanımızın bilgisi dayaz olur. Oturub doğru düzgün mütaliə eləmirlər və sırf onun üstündə qəzavət edirlər. Amma bir şey də mən burada artırım ki, baxın, kürdlər, bizdə bir məsəl var ki, nədə, nənə-baba sözü var, deyərlər ki, ala qarqa çox bilmişliyindən tora düşər. Kürdlər elə, baxın, neçə yüz il hətta deyə bilərəm, bundan əvvəldən ta büyünəcən taşeronçuluq Türkiyədə deyirlər, yəni proksi olmağa alışıblar. Və fikir eləyirlər və proksi olmaqla nəticə alacaqlar, niyabəti, başqa güclərə belə. Eynən ermənilərə tay bir zeyniyyətlər vardı, açıqcası deyib. Yəni, biz Səfəvi Osmanlı savaşı dönəmindən ilk dəfə olaraq, kürdü bir etnik olaraq tarixdə adının geçdiyini görürük. Ondan qabaq kürd kəlməsi var, amma etnik anlamında deyil, bir sosial yaşam halındadır. Yəni, tərəf ərəbdir, amma deyirlər kürddür. Türkdür, amma deyirlər kürddür. O, sosial yaşam tərzidir. Baxın, ilk dəfə olaraq ki, biz tarixdə bir etnik kimi bunların adını görürük, Səfəvi və Osmanlı İmperatorluğunun savaşlarıdır. Və hər iki savaşda bunlar gah ona arxalanırlar, onun demək olar maşası olurlar, gah bunun maşası olurlar onun əleyhinə. Və bunu bu son 500 ildə davam ediblər, aynı şivəni. Baxın, əlan elə Şeyx Obeydullahın da hadisəsində bu vardır, Simkonun da hadisəsində var, mən detaylara geçmək istəmirəm. Və bu Qasımlı macərasında. Maraqlı budur. Bunlar bir tərəfdə, necə ki, Məhsə xanım çox gözəl açıqladı, Məhbub bəy də əlbəttə elə həman sözlərin üstündə öz açıqlamalarını dilə gətirdi. Bir əldən Xümeyniyə məktub yazırlar. Bir əldən bizim Cumhuri İslami ilə, baxın, Əlan Qasımlının Xümeyniyə yazdığı məktubu, siz qoyun bir siyamə ki, Moini Pejaçın sərkərdəsinin bir il bundan öncə demək olar açıqlamasının yanı. Eyni sözləri deyirlər. Bir əldən Cumhuri İslamiyə deyirlər ki, biz səninləyik, səndən ixtilafımız yoxdur, səndən bərabərik,
Bizim dərdimiz ayrı bir zatdır. Bizim dərdimiz budur ki, Azərbaycan deyə torpaqları sən bizə təqdim eləcən. Yaxşı? Cumhuriyyət İslami ilə bir cür oynayırlar. Amma biz bilirik ki, nə Pejaç bugün gerçəyin hamısını deyir, nə Qasımlı o zaman gerçəyin hamısını dedi. Yəni, Pejaç bir əldən Cumhuriyyət İslami istəyir qandıra ki, mənim sənlə bir müşkülüm yoxdur, mən fəqət bu torpaqları istəyirəm. Qasımlı da eynən bir əldən Xümeyniyə namə yazır, bir əldən Ruznamə-i Çeyhan götürür Qasımlı'nın bu cümləsin böyük manşetlə, böyük titrlə yazır ki, biz Xümeyniyə ləbbeyk demişik, Xümeyni də demir, İmam Xümeyniyə ləbbeyk demişik. Bir əldən Xümeyniyə yaltaqlıq edirlər ki, bizim sizinlə bir müşkülümüz yoxdur. Biz zad istəyirik xudmuxtarlıq ki, onu da həm Məhsə xanım və həm Məhbub bəyin işarə elədiyi kimi və mən də bayaq işarə elədim. O da biz tühlərin torpağında, Azərbaycan torpağında. Yəni, bəlli olur ki, bunların dərdləri Azərbaycan torpağını ələ keçirtməkdir. Tamam? Amma pərdə arxasında ABŞ-la ya Amerika-la və Britaniya-la belə anlaşıblar ki, biz Urmu şəhrini ələ keçirdəcəyik və onlar həm ABŞ və həm Britaniya kürdlərə, Qasımlıya bu sözü veriblər ki, siz Urmunu ələ keçirdəndən sonra biz nə mənə istəsəz, hər nə cür istəsəz sizin arxanızda duracaq, amac onlara nə deyiblər, biz Tehrana can gedəcəyik və yeni rejimi biz ortadan qaldıracaq. Baxın, Xümeyniyə deyirlər, biz sənə ləbbeyk demişik, Amerikaya və Britaniyaya deyirlər ki, biz Tehrana can gedəcəyik və bu rejimi dəyişəcək. Və onların da, baxın, bir çox silahlar vardır. Bir dənə film İran oynayıbdır bu Çəmran haqqında, Çemesli Çəmran. Orada bir maraqlı bir məsələ vardır. Orada şəhid mədəni vardır, İran ədəbiyyatı ilə deyirəm ki, dönür deyir ki, bu bir quruh dər, bu bir çətə dər, biz bir dövlətlə savaşırıq. Və yalan da demir insafən. Çünki o ağır silahlar ki, bunların əlində var idi, o silahlar Amerikan tərəfindən bunlara verilmişdi. Bunları da biz nəzərdə alaq. Düzdür, mən də bayaq söhbət elədim, Məhbub bəy də dedi, bunlar Padqanı, Mahabadı qarət eləmişlər, Padqanı ələ keçirtmişlər, bir çox silahlar oradan. Amma ABŞ-dan da bunlara yardımlar edilmişdi. Bayaqdan onun peşindəyəm ki, bu suala mənə cavab verin. Yəni, bu onların gücü deyil idi. Kusura baxmayın, və qərar da bu idi ki, Sulduzu ələ keçirdikdən sonra birbaşa bunlar Urmiya hərəkət edir. Sulduzla Urmiyanın arasında çox az fasilə vardır. Birbaşa Urmiyaya gedəcəkdilər və Urmiyanı ələ keçirdəndən sonra ərbablarına deyəcəkdilər, baxın biz işimizi başardıq, indi gəlin meydana. Amac bu idi. İndi mən bugün bir az çox danışacağım, onun üçün Məhbub bəydən və Məhsə xanımdan və hörmətli izləyicilərdən üzr istəyirəm. Bu tarixi məsələlər olanda biraz mənə müsaadə etsələr üzr istəyirəm. Hə, bunları biraz açıqlayım. Amma keçirəm sualınızın haqqına. Baxın, bunu o zaman hələ Sipahi Pasdaran deyə bir zat təşkil tapılmayıbdı. Bunu əvvəldə nəzərdə alıq. İnqilab elə təzə piruz olubdu. Bunu nəzərdə alıq. O birə əldən qələbə çalıbdı. Beləsi deyə xala Piruzu bəlkə quzeydə başa düşməyələr. Padqanlar bəziləri, dediyim kimi, məsələ Mahabad ya Sağcqulaq Padqanı kürdlərin əlinə düşübdü. Amma Urmu Padqanının icazəsi yoxdur Sulduza tərəf hərəkət eləyə və kürdlərin cavabını verə. Yəni, Tehranda dövlət müvəqqət ki, var Məhəndis Bazarqan dövləti icazə vermir Urmu Padqanına ki, Sulduza tərəf hərəkət eləyə, ta kürdlər ki, Sulduza dolublar, onları bərtərəf eləyə. Nə olur ki, Sulduz əhalisi əlində olan o nazis silahlarla və çox belə qədimi silahlarla və əlbəttə çevrə şəhərlərdən Azərbaycan türkləri Sulduza tökülürlər və əlbəttə yenə də artırıram buna, Urmu qışlasından ya padqanından gecə ilə izinsiz əsləhələrin əllərinə alan türk demək olar məmurlar vardılar, əsgərlər vardılar ki, izin almadan, son izin verilmirdi, silahların əllərinə alırlar və gecə ilə öz iradələri ilə Sulduz şəhrinə gedirlər. Bunlar da vardılar. Amma Malla Həsəni, mən burada bilmirəm, göstərə biləcəyim kameranın qarşısında ya yox, bu kitabı lütfən və lütfən Cənci Nəğədi, yaxşı, Cənab İsa Yeganə yazıbdır. Mən lütfən xahiş eləyirəm millətimizdən. Baxın, bu kitab tüm Azərbaycanlıların evində olmalıdır. Hər bir Azərbaycanlının evində olmalıdır və bu kitabı oxumalıdırlar.
Bu kitabın əsli əhəmiyyəti, baxın, mən bir tarixçi kimi burada bağışlayın, geçə gəlməsin. Bəli, hər halda illər boyudur tarix konusunda çalışmışam, universitetdə də tarix konusunda dərs oxumuşam. Baxın, bu kitab birinci əl qaynaq sayılır bizə. Çünki bu kitab həm o zaman savaşda iştirak edənlərlə danışılaraq hazırlanıb, həm o zamanın əldə olan bütün bəlgələrinə istinad edərək, yəni birinci əl qaynaq sayılır bizim üçün bu kitab. Bu kitabda çox gözəl bu sizin sualınızın cavabı verilibdir, Şöhrət bəy. Dirənişi Azərbaycan Türk milləti əlboş orada gerçəkləşdirirlər. Urmudan bəli dedim bəzi əskərlər vardılar çün izin verilmirdi gecə ilə qışladan padqandan qaçıb özləri öz əsləhləri ilə gəliblər çevrə şəhərlərdən gəliblər 20 min nəfər nizamlı demək olar bir partinin üyələri silahlıların baxın çox ağır həzimətə uğradıblar ağır həzimətə uğratdıqdan sonra Malla Həsəni 2 dənə maşınla Gəlir sulduza yetirir ki, maşınların biri də düz sulduzun girişində pənsər olur, qalır yerdə. Yəni, iş bitdiyindən sonradır ki, Malla Həsəni sulduz şəhrinə girir, sonra da gedir acıq açmaq üçün təəssüflə qarnada bəzi işlər görür ki, bugün nəmsi kürtlər onu ələm eləyirlər, mən bilirəm, beynəlmiləl bəzi məhkəmələrə müraciə eləyirlər ki, baxın, tühlər bizi belə elədi, halbuki tühlər eləməyiblər. Cumhur-i İslaminin Urmiyədə olan nümayəndəsi Malla Həsəni eləyibdir. Biz Malla Həsənini təəssüflə bizim bəzi dostlarımız həddindən izafə Azərbaycan Milli Hərəkətinə bağlayırlar. Malla Həsəni həman əndazə ki, kürtlərlə savaşırdı, kürəsünlü türklərlə də savaşırdı. Coran türklərlə də savaşırdı. Həman əndazə ki, onları sərkub eləyirdi, Coran türkləri, sünni türkləri də sərqub eləyirdi, qardaşım. Düzdür, Malla Həsənin bir dənə husnu var idi şayət bu cəhətdən. Biz siyasət dünyasında demək olar ki, bir cəhətdən bizim mənfəətlərimiz üst-üstə düşürdü o tarixdə. Malla Həsəni də kürtlərlə müşkülü var idi, bizim də müşkülümüz varımız idi. Bu cəhətdən bizim o ləhsə fikirlərimiz üst-üstə düşə bilər. Amma Malla Həsəni Xümeyninin Azərbaycanda demək olar qumaşdası idi. Bunu heç zaman unutmayaq. Biz Malla Həsəni bəzən mən görəm bəzi bizim gənclərimiz filanlarımız bu qədər şişirdirlər. Cuya ki, bizim təmsilçimizdir, bizim nümayəndəmizdir. Sabah gedəsən Avropa məhkəmələrində onda cavab verəsən Azərbaycan Milli Hərəkət adına qarnada nə ittifaqlar üz verib. Halbuki qarnada baş verən hadisələrdə heç birində Azərbaycan millətinin əli yoxdur, Azərbaycan türklərinin, türkçülərinin əli yoxdur. Xümeyninin birbaşa nümayəndəsi olan Malla Həsənidir ki, gəlib görüb, sulduzda heç zat qalmayıb, cəmaat özü hezb demokratı bərtərəf eləyiblər. Mən əli boş qeydən mərəm urmayayım, mən də gedim qarnada bir işlər görüm, gedib orada bir işlər görüb. Bağışla. Təşəkkür edirəm, elə sualın cavabını tapdıq. Məsəl xanım, hələ vaxtımıza var, 12 dəqiqə, yarı-yarı danışaqım. Bax, bayaq siz də dediniz, Məhəmməd bəy də işarə elədi, Məhəmməd bəy də. Kürt toplumunun, kürt terror təşkilatlarının, kürt partiyalarının hədəfində niyə Azərbaycan torpaqları durur? Geopolitik anlamda bunun əhəmiyyəti nədir? Qonşu dövlətlərin maraqları baxımından hansı əhəmiyyət var? Niyə məhz Azərbaycan torpaqlarını hədəf götürüblər? Bəli, özünüz də dediniz ki, yəni bunu gedib Fars bölgəsində də yarada bilər. Fars bölgəsində də edə bilər. Hədəf nədir? Baxız, Cənubi Azərbaycanla Türkiyəni birləşdirən ana torpaqlar Batı Azərbaycan torpaqlarıdır. Yəni, strategik olaraq, özəlliklə Batı Azərbaycan torpaqları, səsim var dostlar, Batı Azərbaycan torpaqları çox önəmli bir çizgi üstündədir. Türkiyə ilə rəsmi olaraq İranın sınırı var o bölgədə. Və unutmayaq, PKK-nın bu təxribatçı fəaliyyət kələməsini qullanmaq istəmədim. Terrorizm alanlarından biridir. Və unutmayaq, bunların öz-özlərinə, başqalarının torpaqları üstündə vəd elədikləri o terroristan
bölgesini tamamlayıcı bölgedir. Bunların bu bölge bu bir tarafta bu bölge niye önemlidir? Azerbaycan torpaqlarıyla Türkiye torpaqları arasında bir şerit oluşturmak, bir terör şeridi oluşturmak, bizi parçalamak, bir terör mayını orada oluşturmak. Bir taraftan da bunlar bu nöqtədən öz aralarında, öz zənnələrcə birləşmək istəyirlər. Və bunu da unutmayaq ki, bu bölgə Iraqla olsun, Türkiyə ilə olsun, İranla olsun, Quzeydə həm Türkiyə, həm adını belə demək istəmirəm, Ermənistanla olsun, çox anahtar bir bölgədə yerləşibdir. Bir tərəfdən də Farslarla yəni Farsların bölgəsidir. Azərbaycandır, sonra Türkiyədir. Yəni bu açıdan biz Batı Azərbaycanı sadəcə yəni vətənimizdir, torpağımızdır, evimizdir. Bu məsələ ilə də baxa bilərik, amma bizim gələcəyimiz açısından da çox önəmlidir. Qısa bir Zəngəzur və ya Naxçıvanla Türkiyə arasında o torpaqlar ki, keçib Ermənistan, sonradan verilib Ermənistana, nə qədər bizim zərərimizə tamam olub? Ekonomik baxımından, jeostratejik baxımından, dış ilişkilər baxımından, transit baxımından, hər açıdan ki, istəyirsiniz, deyəsiniz. Hamısı açısından bizim zərərimizə tamam olubdur. Və bunu unutmayaq ki, o nöqtələrdə bunlar birləşməyi, özləri üçün hədəf qoyublar. Sadəcə bunlar da deyil. Birinci Dünya Savaşında yəni bu ermənilər ki, qovulmuşdu Türkiyədən Rusiyaya dəstək elədikləri üçün törətdikləri cinayətdən dolayı uzaqlaşdırıldılar daha doğrusu Türkiyədən. Onların da Batı Azərbaycanda bir Ermənistan qurma planı üçün organizə edildilər fərqli qüvvələr tərəfindən. Onun üçün Batı Azərbaycan həqiqətən bizim necə Qarabağ məsələsi bizim milli məsələmizə çevrildi və bir müddət yaramız idi, qanayan bir yaramız idi. Batı Azərbaycanda maalesef ki, yəni eyni vəziyyət. Eyni vəziyyət. Yəni potensial olaraq problem açısından eyni vəziyyətdədir. Buyurun. Vaxtınıza baxın. Təşəkkür edirəm. Yaxşı dediniz. Mən Məhbub bəy, sizə keçək. 7 dəqiqə vaxtımız var. Mən Məhsə xanıma bu sualı boş-boşuna vermə. Qəşəh vaxtı Şöhrət bəy, yəni yaxşıdır 7 dəqiqə çox. 7 dəqiqə siz dəxli təsərrüf eləməsiniz, mən sualınıza qəşəh cavab verirəm. Yəni tələsdirməyəsiniz. Yox, tələsdirmirəm. Məhsə xanıma mən sualı elə belə vermədim. Zəmin yaratdım sizə verəcək sualıma, onun cavabları zəmin yaradacaq. Əhəmiyyətini, Qərbi Azərbaycanın əhəmiyyətini izah elədi. Kürt toplumunun, terror təşkilatların və s. o torpaqlarda niyə hədəfləndiyini izah elədim. Və Məmməd bəy də bayaq birinci sualda maraqlı bir söz dedi ki, bir gənc var, hər dəfə yazır ki, heç vaxt Türkiyə məğlub olmayıblar. Türkiyə heç vaxt onlara məğlub olmayıb. Kürt separatçılarına, terrorçularına heç vaxt məğlub olmayıb. Amma həm Türkiyədə, həm də mən belə baxdım, İrandakı son seçkilərdən sonra belə baxdım ki, Kürt terrorçuları artıq dağdan daşdan inib siyasətdə savaşırlar. Və siyasətdə biz Urmuda uduzduq. Sizə elə gəlmiyim ki, bu məsələdə ciddi olmaq lazımdır. Mən sualı verirəm, siz cavabı verərsiniz. Mən səhv deyə bilərəm, mən sual verirəm. Mən demək deyil ki, mən həqiqət deyirəm. Yox, səhv demirsiniz, buyurun. Mən istəyərdim, yəni bunu açıq da araşdıraq, deyək. Demək lazımdır ki, cəmat, yəni mənim kimi fikirləşən ola bilər. Bu suala cavab, mən ürəyimdə başqa cür fikirləşirəm, amma bu sualı verirəm ki, siz açarsınız bu problemi, bu məsələni siz deyəsiniz. Yəni, bu məsələdə biz siyasi baxımından uduzmuruq ki, və bir də bu qurumlara, bu hadisələr, Sulcus hadisəsində bayaq tez-tez soruşdum ki, kim dəstək verib, amma həmin vaxt qarışıq olub, müəyyənləşdirmək olmur və s. və ələxir. Amma yenə də Avropanın, Amerikanın barmağı olduğunu dedik. Amma son hadisələrdə, Urmu seçkilərində, Qərbi Azərbaycanda seçkilərdə Farsın, Molla rejimin birbaşa barmağı oldu bizim uzmağımızda. Buyurun. Bəli, Şöhrət bəy, bir məsələyə mən işarə edəyim ki, biz
Güney Azərbaycan toplumundan danışanda bu toplumun hamısı ki siyasi deyil. Yəni bütünlüğü ilə bir siyasi məhburiyyətə malik deyirlər. Bir Güney Azərbaycan hərəkatı vardır ki, bu hərəkət deyir ki, mənim sloganlarım budur, mənim şüarlarım budur, mənim qırmızı sizgilərim budur. Həzinə verənlərimiz var. Eşikdə bu hərəkəti təmsil edənlər var, Günas TV var, danışıq var. Belə deyir ki, biz öz varlığımızı çox belə gücsüz görək. Yəni, İran rejiminin, mənim heç vaxt yadımdan çıxmaz, bir parantez açım burada, dırnaq arası bunu deyim. Bir paneliniz ki, onun öz dədəsi general idi, gəlmişdi, Pişəvəri döyürük, adam qırmışdı, gəlmişdi Günas TV-yə, onun oğlu. Ki, böyük bir lobi yiyəsidir. Yəni, İranla Amerikanın arasında isə lobi gərdəq edir. Şumallıdır, Huşən Cəmir Əhmədi. Qərti bir cümlədir, çox maraqlıdır. O cümlədən biz eləyə bilirik ki, çox sözləri eləyə bilər ki, təhlil eləyək. Yəni, onun iç ağrısıdır. Yoxsa onu mən şəxsiyyət olaraq çox böyükdə görməyəm, çox xırda da görməyəm, öz nəxşi qədər. Huşən Cəmir Əhmədi qərti dedi ki, o zaman azam ki, Günas TV yox idi, heç 15 milli Azərbaycan yayın hərəkəti Pantorkao falan, o in məsələ milli nə bu, tu Azərbaycan? Dərsimiz buradadır. Biz özümüzü heç vaxt xırda görməm çox ki. Ələm də xırda görmüyor. Bu medianın özünün nəşi vardı. İndi mediadan qıraqda içəridə olan biz məsələyə gəlir şahidləsi. Son, yəni bu bir ayın ərzində içəridə xəfəqan var. İran rejimi əlindən gələni eləyir. Bizim milli fallarımızın ən tanınmışlarından biri Sayın Abbas Bəylisanı qədək qırmızı çizgilərdən söhbət eləyir. Yəni Güney Azərbaycanın xətti qırmızıları, qırmızı sizgilərini eləyə bilək tərsim eləyə. Ən önəmlərindən də biri budur ki, torpaqlarımızın toxunulmamazlığından söhbət edir. Bizim torpaqlarımıza heç kimsə eləyə bilməz ki, yan baxa eləyə bilməz ki, deyirlər ki, bir gözü olsun bizim torpaqlarımızda və siyasi də təbiətən, eşikdə Günas TV-nin məcmuası bugünləri vaxtı çalışıyor, söhbət ediyor. O yüzdəndir ki, biz həm diplomasiya qabağımızı əlimiz açıqdır, həm söhbət eləmək əlimiz açıqdır, tarixçimiz var, siyasətçimiz var, bilməyəm, əgər deyirlər, təşkilat olsa, o təşkilatda bir baraca zərbimizdə olsa, o təşkilatlanma gərək cübranıdır. Amma diskurs olaraq, söyləm olaraq, eşikdən qıraqda içəri bilinən təsimdir. İçəridə Güney Azərbaycanın milli əşkilislərinin vəxti əksəriyyətinin söhbətləri budur. Vəxti onların siyasi mövzələri belə tərif olunub ki, və onlar da yaşaylar, o qonşudurlar, yaşaylar, görəylər, Urmunun özündə, Qərbi Azərbaycanda, Sulduzda, Xanada, başqa yerlərdə. Onlar birbirləri bu məsələyə işrafları vardır ki, biz ato verməyəcəyik düşmənələrinə. O kəs ki, mənim torpağıma göz dikibdir, mən bir masanın başında eləyə bilmərəm ki, deyəm, mən istəyəm demokrasi və deyilər, diplomatik aləmdə, o fəzada, o masada eləyə bilən bir teyidat məsali həll eləyəm. Söhbət buradadır ki, sən mozey zəifdən orada huzurun vardır. Əslən, sənin söyləmin mozey zəifdəndir. Bugünləri bu sulduzu məsələsini biz açandan sonra çox şeylər əyanəşkar olur. Məhdi, bir teyidat ziddi əmpiriyarı sorular ki, eləyə bildilər, kürd etnikinə yoxun olsunlar, məxsusən komələsinə, Günləri komələrinin özünün vəziyyətini biz gərək ifşə eləyək. Əlisən vətənlərimiz, komələrinin özünün adamları bir-birin əraqda qıraydılar. Əbdullah Möhtədisi tutaq, Məlicək kimi, bir dənə oyuncaq kimi tüşmüşdü bu Rıza Pahlavinin nəvəsinin buyruğuna. Georgetown'da getdilər, oturdular, istədilər, İran nüsxə yazarlar. O da pıç oldu. Bir tərəfdən, Mustafa Hicisi ilə Xalid Əzizisi bir-birin boğaydılar. Onları da ikisi istədilər, birləşələr. Çox maraqlısı budur, mən buradan da Azərbaycan millətinə bir mesaj vermək, təbiətən bir Azərbaycan evladı olaraq mən bunu deyəm. Xalid Əzizi ilə Hezbi Demokratın bugünkü parçasından mən söhbət edəyəm. Həftə 8, mən 9, bəyaniyə verirdi ki, Ustan Urumiyyə. O Ustan Urumiyyə deyən adamla görüşən şəxs kimdir? Berlində bir dənə toplantı oldu. Cümhuri xalqlar getmişdilər, Hezbi Demokrat Kürdistan dəvət olunmuşdu,
Bunlar getdilər, oturdular, danışdılar. Həsən Şəriət Mədari bu keçmişdə olan fəqihin beqol dırnaq arası deyim. Təbrizdə oğlu da gedib oturmuşdu orada. Heç ona bir dənə tribun vermədilər. İki kələm söhbət eləyir. Bugün nədir? Onu gətirib Azərbaycana bir milli fəal kimin göstərənlər vardı. Biz bu məsələdən görə ayıq olaq. Bizim içəridə milli faallarımız Xalid Əzizi bizim toplumumuzun, bizim varlığımıza necə qəsd edib bəyaniyyələrində təşkilat olaraq, klasik təşkilat olaraq və bugünləri bizim yanaşmalarımız nədir? Biz eşikdə böyük bir problemlə üzbəyəcək, böyük bir bohranla üzbəyəcək. Biz bunu yerə qəbul edək. İndi ola bilər, Məhəmməd bəy Rəhmanifər bəzən, mən özüm də deməyəm, incimək. Bəzən deyəm ki, xop, öz ürəyimdə deyəm. Deyəm ki, necə etmək lazımdır Məhəmməd bəy? Yaxşı, eşikdə bu problemlə üzbəyəcək da, güclü bir təşkilat yarada bilmiyok ki, həddəqəl içəridə olan o militan qüvvəni eləyə bilsin ki, təmsil etsin. Bizim bəhsimiz budur. Əgər də yoxdur, bunun üstündə tartışa bilirik. Amma bir tədad vardır ki, Güney Azərbaycanın varlığın, torpağın, milli, deyirlər ki, milli gəlirlərin, milli varlığın bugünləri vəxti siyasi alverilirlər və orada Güney Azərbaycanda olan o gücü istəyirlər, yoxdan görsünlər və onun üstündən, bu hərəkətin üstündən bir körpü vursunlar, geçsinlər, alverilləsinlər, ya söhbət eləsinlər, alverilən söhbət girmək. Nəhayətən o dostlarımız, ya dost da deməyək, o insanlar qəlib deyəcək ki, demokratik aləmdə biz eləyə bilirik, xaminə oturaq duraq, amma biz qarna məsələsi vardı, sulduz məsələsi vardı. Sulduz məsələsinin bugünləri də gündəmdə saxlayanlar Azərbaycan ədəbiyyatında, tarixçilərində siyasi bizim varlığımızdır. Biz onu qoruyuq. Siyasi diskurs olaraq biz deyok ki, Kürd etnikinin başda gidənləri Qasımlısından tutaq, Mustafa Əzizindən tutaq, Xalid Əzizindən tutaq. Bugünləri bunların baxışları Qərbi Azərbaycana yenə də budur. Yəni, bugünləri də budur. Bunlar Norveçdə getdilər, oturdular, Cumhur-i İslami ilə sipah pasdarlarla cələsə qoydular. Həm vətənlərimiz bunu bilir. Bunlar getdilər, oturdular, sipahlərlə oturdular, durdular. Bir tərəfdən bunlar Qərbi Azərbaycanda, bu intixabatda İran rejimi oyunun oynadığı gəldilər, Qərbi Azərbaycanda siz buyurdunuz uduzma. Yox, bu uduzma deyildi. Bu Güney Azərbaycanın yenidən milli hərəkətində bir dənə insizam yaratmaq prosesini biz eləyə bilirik, tərif edir. Yəni biz bir daha özümüzə gəldik ki, başqa oyunlar vardı. Orada bir məsələ kilidi idi. Bir tərəfdən Xamenei gəldi, dedi ki, mən Kürt millətindən 85 milyon insan İran çarşubu coğrafiya siyasisində və cəmiyyətisində yaşayır. Qərbli gəldi söhbətlərində, dedi ki, mən Kürtlərdən, Kürt millətindən təşəkkür edirəm ki, intixabatda Porsche şirkət elədilər. Həmin o pozisyon idi ki, o Kürt xalqının, Kürt millətinin qızını apardı, Tehranda öldürdü. Bunlar ocalandan, Türkiyədən bir dənə şuar gətirdilər. Zəngiyan azadı, Zəngəzəngi azadı gətirdilər. Qalib elədilər, istədilər biz Azərbaycanlılar da uyaq. Çünki təbiətən biz Azərbaycanın orta təbəqəsi, Azərbaycan milləti özü qadınlara hüquq verməyə çox qabaqdan getmişdi. Bəli, amma onlar da bilirdilər ki, Güney Azərbaycanlılar da bu millətin içində yaşayırlar. Bir azadçılıq istəyirlər, qadınlarımız azadçılıq istəyir. Bunlar gəldilər, o projəni qabağa aparırlar. Amma nəhayətən nə oldu? Mənim bəhsim budur ki, o qədər məhbəslər siyasi təşkilatlar, siyasi qurumlar, siyasi bəzən fondalanlar, maliyyələşənlər, ideoloji sahibi olanlar ki, başqa ölkələrdən edə bilək, burada təzriq edək. Amma mən bunlardan farıq bu sözü deyim. Şöhrət bəy, bizim Güney Azərbaycanda bir dənə militant qolumuz var. Biz deyəndə, yəni Güney Azərbaycanlıların bir militant bir baxışı vardı. O da budur ki, mən o kəs ki, mənim torpağımı göstərişibdi, və o kəs ki, Azərbaycan naminə çox münfəyir. Həsən Şəriət Mədari təqribən Şorayı modifiyyəti uzaq qoymuşdur. Mən geçimləşdirəm, bunlar vacib söhbətlərdirlər. Umud edirəm ki, siz müsaadə edəsiniz, mən bir 5 dəqiqə də söhbət edəyim. Həsən Şəriət Mədari Şorayı modifiyyəti qozar qurdu. Həsən Şəriət Mədari getdi, Əbdullah Möhtədi ilə oturdu, o da onun Şorayı modifiyyəti qozarında idi. Əbdullah Möhtədi Komolənin özünün başında gedəndir, başında olandır. Bizim öz içimizdən bir tədad bu adamı istəyir gətirən, istəyir ki, biz bir şeydən söhbət eləmiyor ki, o, yəni bir dənə şovdan mən söhbət eləyəm. Yəni bu ürək acısıdır bu.
Bir tərəfdən Xalid Əzizinin özün lanse eləyənlər ki, Güney Azərbaycanın bütün istədikləri, bütün varlığı, bütün milli hərəkətimiz, azadlıq, ədalət, milli hükumət, bütün Qərbi Azərbaycanda verilən mücadilələrin əksəriyyətin iki cüt bir tək adam, bir dənə ailəvi təşkilat, vəxti gedək, oturək, Xalid Əzizi ilə və çox da iftiharla, çox da maraqla ki, biz istəyək bunlarla danışaq. Yox, siz onlarla danışacaqsınız, gedin danışın. Amma büyünləri millətin mənafi, büyünləri vəxti Sulduz Rəqayın, Məhəmməd bəy Rəhmanifər belə çox gözəl açıqlı və Mənsıx xanım məhdili və bizim millətimiz bilirlər ki, bizim başımıza nələr gəlirdi. Siz esası qurur eləməyirsiniz bu millətin tarixindən ki, eləyə bilirdi ki, bütün torpağına götürkənlərə cavab versin. Siz niyə Güney Azərbaycanın milli hərəkatının və Güney Azərbaycan toplumunun və hətta Güney Azərbaycan şəhrvəndindən mən söhbət edəyəm. O CNN Türk'ün vəxti Təbrizdə getdi bir dənə xəbərini qarı, bir dənə report təhiyyə edir, raportu olsun, quzarışı olsun. Orada gördünüz, onlar necə türkçə konuşaydılar, türkçə tanışaydılar. Mən də elə konuşaydılar, deyəm, onlara da bir ədai etiram olsun, saygım olsun onlara da. Siz bu fəzə ilə nə inəyəcəksiniz? Mənim bəhsim budur ki, şöhrət bəyəm. Vəziyyət keçmişdə əgər bizim barnamız var idi, simitqomuz var idi, bilməyəm, sulduz fazələri var idi. Günlərdə siyasi mənzərdə bir tədad fürsətlər oportunist, Azərbaycanın milli mənafeyinə deyə bilirik ki, olan gücü, olan atmosferi istəyirlər, gedələr, siyasi tağ vurarlar, istəyirlər, siyasi alver eləyələr. Kimlərlə alver eləyələr? Onları biz aşmalıyıq, onlarla söhbət eləməliyik, danışmalıyıq. Təbiətən, onlar gəlsinlər. Mən bir cümlədə deyim. Məsələn, demokrasi anlamından söhbət eləyirlər. Məfhumi demokrasi İran çapından bir qapıdan soğuk şey. Məsələ, milləli, təhdi sitəm İranda həll olmayandan sonra demokrasidan biz danışa bilmərik İranda. O insanlar ki, bizimkilər ki, deyirlər, oturirlər, onlarla durirlər, bir həssasiyyət yoxdur. Fəqət yeri gəldi ki, vəxti o 60 nəfər civarında ki, onların başlarını kəsdilər, o qətlamlar oldu, kürd etnici gəldi ora, Xalid Əzizini lanse eləyən Güney Azərbaycan tərəfindən şəxslərdən mən söhbət eləyəm, səltənət tələblərlə, kürdlərlə las vuranlardan mən söhbət eləyəm və bugünləri bunlarda bir məşruiyyət yoxdur ki, bugünlərdə fəza mütəşəmmüz olandan sonra eləyə bilsinlər ki, Güney Azərbaycanda özlərinə bir siyasi rol tərif eləsinlər. Təbiətən, demokratik aləmdir. Onlar öz işlərini görəcək, biz də bugün asirdə çalışacağız, yox ki, ifşə eləyək və ifşə eləməli də əlimiz açıqdır. Buyurun, şöyrət. Təşəkkür eləyirəm. Məhbub bəy, ümumiyyətlə, bizim millət biraz unutqan millətdir. Bizim millət zaman keçəndən sonra düşmən hesab elədiyi şəxsi süfrəsinin başında otuzduran millətdir. Bu yaxşı da pis də bilmirəm, amma mənim fikrimcə düşmənə sülh dövründə də, hətta yaxşı bir zamanda da düşmən gözündən baxmaq lazımdır. Təəssüf ki, biz buna çox vaxt riayət eləmirik. Biz Qüzeydə də ermənilərin iki dəfə süfrəmizin başında gətdik, 34 başımıza boynaşdılar. Mən bugün sonuncu sualımın qayəsi ondan ibarət idi. Siz də ətraflı və biraz da belə deyək, fərqli çalılara girərək cavab verdiniz. Təşəkkür edirəm və verilişimizi də bundan yekunlaşdırmaq istəyirəm və o arzu ilə mən verilişi yekunlaşdırmaq istəyirəm ki, bizim içimizdə və çölümüzdə gedən mübarizə bütöv olsun. Bütöv olduğu təqdirdə Azərbaycanda bütöv olacaq. Təşəkkür edirəm. Gələn görüşlərə qədər.